Mənim müraciətim ölkə başçısı cənab prezident İlham Əliyevədir. Dövlət təhlükəsizlik xidmətinin rəisi cənab Əli Məğiyevədir. Mən Cabbarlı İlkin Əlbəndə oğlu, Saat rayon sakini, işsiz. Mənim müraciətim bundan ibarətdir ki, yanvar ayında mən ölkə başçısı İlham Əliyevə işlə əlaqədar olaraq müraciət etmişdim ki, işlə təmin olunmaq üçün müraciət etmişdim. Ölkə başçısı da müraciəti Saat rayon icraqətinə göndərmişdi. Saatır icra hakimiyyətində məni yönləndirmişdim yerli məşğulluq mərkəzinə, dövlət məşğulluq mərkəzinə. Mən məşğulluq mərkəzində qəbul oldum və onlarla müraciət ki, mən özümü məşğulluq proqramına qoşulmaq istəyirəm, heyvanlarla məşğulluq istəyirəm. Onlar da mənə bildirdilər ki, sənin qapında yardımcı təsərrüfat oturmalıdır, heyvanlarla məşğulluq təsərrüfat oturmalıdır. Mən də bunu nəzərə alaraq, mən də getdim borca girdim, başladım yavaş-yavaş material almağa. Həmin materialsız yavaş-yavaş başladım tikintini tikməyə. Dünən pandemiyə əlaqədar olaraq tikintidə yarı dayandı, gəh uzandı. O dünən də təzəcə girən başlamışdım. Dünənki tarixdə 04.06.20-ci il tarixində elə şifrələr vururdu qəfildən içəri saatlarca 10 radələrində mənim qapıma Saatlı rayon icra hakimiyyətinin memarlıq və tikinti şöbəsinin müdiri Yusif Əli İskəndərov, bələdə üzvü Zabit Nağıyev, şəhər sovetinin nümayəndəsi Çingiz Abdiyev. Üçü də mənim qapıma soxularaq mənə dərhal tikintinin dərmanı haqqında göstəriş verdilər. Dedim axı bu hansı qanunlansa, hansı təlimata əsasən mənə qayıtdılar, dedilər ki, bu təzə bir göstərişdir, təzə bir şeydir. İndən sonra bu kimsə heyvan damı tikərsə, nə dam tikərsə, bu gələ icazə olmalıdır. İcra hakimiyyətindən gələ icazə alınan. Mən dedim sizin bu danışıq hamısı heç bir əsası yoxdur. Hamısından boş və boş şeylər danışırsınız. Onlar heç birisi mənim sözümə qulaq asmadı. Mən haqqımda başladı akt tərtib eləməyə. Akt tərtib edilədilər ki, əgər mən işi diyandırmasam, mənə dərhal polizə verəcəklər. Dünən də zəhmət olmasa çəkin bunu. Zəhmət olmasa çəkin. Dünənləri məndə işi yarım saxladılar. Ustalara hədə qorxu gəldilər. Mənə hədə qorxu gəldilər ki, bax zəhmət çəkin. Mənə hədə qorxu gəldilər ki, bu ki, sizin polislə polizə verəcəksiniz. Mən də mənə də dedilər ki, akta qol çəkməyiz. Mən də aktdan çəkməkdən imtina elədim. Mən onlara başa saldım, başa salmasam ki, axı mən cənab prezident ölkədə sahibkarlığın inkişafı ilə, kətəsənin inkişafına birbaşa göstərişlər verib. Siz dedim, ölkə başsızın əleyhinə gedirsiniz. Axı siz niyə görə belə edirsiniz? Onlar mənim heç bir sözümə qulaq asmadılar. Dedim, axı mən nağır maliyyəm, dedim, mən narkotik həkiməliyəm, mən bankar maliyyəm, oğru qırmıyam, nağır maliyyəm, axı siz bu sözlər axı. Heç bir həll qoymadılar yenə. Dedim, bu rayonun 110 min əhalisi var, əksər adamın da qapısında heyvan damı var. Hamısının üçündə də sual verdim, üçündə də qapısında heyvan damı var. Dedim, sizin qapınızda heyvan damı yoxdur və yaxud da heyvan damı tikirmir kimi. Çox adamı tanıyırdı, bir dəqiqə heyvan damı tikirlər. Heç bir dedi, bizə eləşirlər, bizi bura göndərən adam var, bizi göndərib Saatlı rayon icra hakimiyyətinin səlahiyyələrini icra edən başçının birinci mavini İlham Quliyev. Həmən İlham Quliyev ki, bu rayonun altına vurub üstünə də çıxıb. Mən burdan İlham Quliyevə deyirəm, İlham Quliyev, mən sizə deyirəm, sənin bu rayonda nə qədər parniklərin var, nə qədər fermon var sənin, nə qədər torpaqların var, hansı pırna alamsan sana, İlham Quliyev. Mən də buradan ölkə başçısına müraciət edirəm, cənab prezident. Xahiş edirəm, mənə bu müraciətimi qəbul edəsiniz, mənə bu müraciətimi baxasınız. Mən sizdən çox xahiş edirəm, çox sağ olun, minnətdaram.